Bu gözəl Azərbaycan milli vokalının zirvələrindən olan səs xalq artisti Mobil Əhmədova məxsusdur. Əslində adı Müqbil olan və bu sözün daşıdığı xoşbəxt, bəxtəfər anlamına tam uyğun gələ bilən mənalı bir ömür yaşamış görkəmli sənətkarımız Gəncənin qədim dörd yol məhəlləsində babası Zərgər Ağa Mirzənin tikdirdiyi bu yaraşıqlı evdə dünyaya gəlib. Bakıda yaşayıb işlədiyinə baxmayaraq Mobil Əhmədov əlinə fürsət düşən kimi öz doğma ocağına gələr, yayı isə bir qayda olaraq burada keçirər. Bu evvan onun öz Gəncəsinin mənzərəsinin seyrinə daldığı ən sevimli yeri idi. İncə sənətlərə meylini doğma Gəncədən başlamış, Bakıda Əzimzadə adına rəssamlıq məktəbində oxunmuş, konservatoriyada böyük bülbüldən vokal, bülbül sayağı səsi könüllə birləşdirməyi öyrənmiş, 40 ildən çox Azərbaycan musiqili teatr səhnəsində əvəzsiz iz qoymuş, xalq artisti, prezident təqaüdçüsü, aktyor və rəssam İncəsənət Universitetinin professoru Mobil Əhmədov 2006-cı ilin yayının ilk günlərində elə bu doğma ocağından da son əbədi mənzilə yola çıxdı. Mobil Əhmədov Azərbaycan milli mənəvi dəyərlərinin, ədəbiyyatın, incəsənətin sevildiyi bir məkanda, bu evdə, onu sentyabr 1931-ci ildə anadan olmuşdu. Mobilin ana babası Zərgər Məşədi Ağamirzə, Gəncədə və yaxın regionda tanınmış məşhur zərgərlərdən olmuş, ata babası İmamqulu Əhmədoğlu 15 sentyabr 1918-ci ildə Türk-Kafqaz İslam Ordusunun komandanı Nuru Paşanın komandanlığı ilə Bakının alınmasında iştirak etmiş, 1920-ci ildə Gəncə Üsyanı zamanı şəhid olmuşdu. Nənəmiz Münəvvər xanım Azərbaycan Xalq Cümhuriyyətinin qurucularından olan Nağı bəy və Məmməd Bağır bəy Şıxsamanlıların böyük bacıları idi. Mobil anadan olan gün zamanəmizin böyük bəstəkarı Fikrət Əmirovun anası Durdana xanım, hansı ki bizim anamızla məktəbdə bir oxuyurdu, babamı şəhərdə görmüş və ağamıza dair müştuluğumu ver, nəvən olubdu demişdi. Babam da parmağında olan qiymətli bir üzüyünü Durdana xanıma hədiyə etmişdi. Atamız Səlman Əhmədli 1927-ci ildə Bakı Dövlət Universitetinin Ədəbiyyat Fakültəsinin ilk məzunlarından olmuşdur. Universitetin tələbəsi olarkən Səlman Əhmədli Bakıda keçirilən birinci türkoloji qurultayda tələbə kimi iştirak etmişdi. 1928-ci ildə Gəncədə pedagoji texnikumda işləyərkən atamın dostları, sonralar Azərbaycan ədəbiyyatının klassikləri Səməd Vurğun, Əhməd Cavad, Mikail Müşfiq, Mircəlal və başqaları olmuşlar. Onların hamısı bizim bu evdə atamın qonağı olmuşdular. Bizim bu evdə böyük bəstəkar Müslüm Maqamayev, görkəmli opera müğənnisi Hüseynqulu Sarabski, dahi müğənni Bülbül və başqa böyük şəxsiyyətlər 30-cu 40-cı illərdə qonaq olmuşdular. Dədəm ərəb-fars dillərini mükəmməl bilir, şərq ədəbiyyatını sevib və özü də gənclik devirlərində bu üslubda şeirlər yazırdı. Səlman Əhmədlinin 1934-cü ildə başlayıb 1967-ci ildə bitirdiyi və ömrünün mənasına çevrilən Leyli və Məcnun mənzum romanı var. Bu romanda sufi fəlsəfi motivlər üstünlük təşkil edir. Dədəm Leyli və Məcnun əsərindən Mobilə də, mənə də
Ara bir kiçik parçalar oxuyardı. Əhd bağlayaraq can ilə könül, həmdastan oldular bülbül ilə gül. Bugün açılacaq əzəlin razı, gözdə qalmayacaq əbəd murazı. Bugün açılacaq mühürlənmiş mey, bugün faş olacaq dünyada hər şey. Öz doğma ocağına kifayət qədər tez-tez baş çəksə də, onun Gəncəyə gəlişi səbirsizliklə gözlənilən əsl hadisə idi. Buna səbəb mobil müəllimin hər cür şablon və formalizmdən kənar təbiəti, onun mütləq səmimiyyəti və incə yumoru idi. Doğmaca başım, xayiş edirəm məni yanbayan bir... Başlarımdan həkk elə, qadan alasın. Allah mənim ömrümdən kəsin, sizə çalasın. Dədəmi görək. Onsun da bir şey qalmayıb. Burad, simayı. Sağ olun. Mübaliğəsiz demək olar ki, Azərbaycan tamaşaçısı öz müqbilini elə ilk baxışdan sevmişdi. O, operetta səhnəmizə ilk dəfə sərbəst, yaraşıqlı, hətta desəniz Avropa tipli gənc sürəti gətirdi. Gözəl manera, çılğın jestlər, zərif plastika, üstəgəl billur kimi tenor, geniş texniki diapazona malik, qüsursuz vokal. ...2001-ci ildə sənətkarın 70 illik yübləyində çıxış edərkən... ...görkəmli bəstəkarımız mərhum Vasif Adgözalov söyləmişdi ki... ...Azərbaycan musiqi səhnəsinin inkişafının müəyyən mərhələsini... ...Mobil Əhmədovun adı ilə bağlamaq olar. Və Mobilin 40 ildən yuxarı teatrda işləməyi... ...biz Azərbaycan bəstəkarlarının bu janra çox diqqətlə... ...çox belə hürmətlə yanaşmasının səbəbi oldu. Çünki biz bilirdik ki, əsər yazanda mobil var, ona görə ciddi yanaşırdıq, aryalar yazılırdı, aryozalar yazılırdı. Yəni, musiqinin ciddi janrlarına fikir verilirdi burada. Mən səni, yar səni görməsəydim. Gəncədə doğulub və Gəncənin həməşə özündə olan bu Azərbaycanlara məxsus belə ən gözəl xüsusiyyətləri həməşə saxlayıb. Mobil mənim daim deyərdi ki, ifa edildiyin zaman özünü rəssam hiss elə. Çox gözəl yəni, müqayisələndirirdi ki, hər gah bir rəssam tabloda bir rənglə yəni, çəksə nə qədər maraqsız baxlar. Həmçində ifaçı ilə olmalıdır. Onun ifası rəngarəng olmalıdır.
Vaxtilə Zərgər Məşədi Ağamirzə burada öz evinin alt mərtəbəsində zərif əl işlərini yaradıb. Onun nəvəsi Müqbil də səhnədəki qəhrəmanları ilə bərabər bu emalatxanada çəkdikləri rəsimlərlə də ürəklərə yol açmaqla məşğul idi. Bugün açılacaq möhürlənmiş mey, bugün faş olacaq dünyada hər şey. Bugün kainatın doğar gündüzü, baxar böyük nura günəşin özü. Qəribə bir qurğu qurular bugün, eşq özü özünə vurular bugün. Miskin Füzuliyəm ki, sənə tutmuşam üzü. Ya bir kəminə qətrə ki,